havaların qarlı və şaxtalı olması Bakı-Şamaxı-Yevlax avtomobil yolunda avtomobillərin hərəkətini çətinləşdirib. Yolun bəzi hissələri qarla örtülüb və buz bağlayıb. Maşın yolunun Abşeron rayonunun Təzəkənd, Cəng yaşayış məntəqələri və Şamaxı rayonlarının keçən hissələrində bəzi yerləri buz bağlayıb. Yolun 140 və 150 kilometrli, yəni Ağsu doyalarında da avtomobillərin hərəkətində problem yaranıb. 16 saylı yol istismar idarəsinin texnika və canlı qüvvəsi Ağsu dolaylarında hərəkəti bərb etmək üçün hazırda əraziyə cəlb edilib. Cabir Məmmədov, Səs TV.